Bismillahirrahmanirrahim. Salam, aziz ve değerli talebeler. Sizleri bir daha hoş gördük. Bizim dersimiz kesen dersin devamı olacaktır. Yani kesen ders biz sizinle Zerdüştlük dini hakkında danıştık. Zerdüştlüğün kimliği hakkında, harda doğulması, harda vefat etmesi, necə öldürülmesi, ümumiyyətlə Zerdüştlüğün bir peygamber olup olmaması ve Zerdüştlük dininin Muğam ve Mitraizm dinleri esasında formalaşması, eyni zamanda Zerdüştlü Müqəddəs kitabı olan Avesta hakkında ve onun bölmeleri hakkında sizlere məlumat verdik. Bugünkü dersimiz isə Zerdüştlü dininin ayinleri hakkında olacaqdır. Zerdüştlü dinində birinci ayin odun müqəddəsliyidir. Zerdüştlər dördülük təşkil edən ünsürləri, suyu, odu, havanı ve torpağı paç ve müqəddəs sayırlar. Zərdüştlər hükümlerinde bu dörd ünsürü avlüdə edən şəxslər üçün ağır cəzə tədbirləri nəzərdə tutmuşlar. Onlar odu Ahuramazdanın rəmzi hesab edirlər. Odu həddən artıq müqəddəsləşdirən zərdüştlərin məbədləri də Ateşgah adlandırılmışdır. Onların ibadətləri də odun qarşısında yerinə yetirilməkdədir. Buna görə də Zərdüştlər digər qövmlər və digər din arzıları arasında ateşperest kimi tanınmışlar. Müqəddəs ateş uzun uzadı hazırlıqlar və müfəssəl ibadətlər silsiləsi ilə yanaşı hazırlanır. Ən müqəddəs ateş odur ki, 16 ayrı-ayrı ateşdən təşkil olunsun. Yəni 16 məntəqədə xüsusi mərasim, dua və zikirlərə zikirlərlə müqəddəs ateş hazırlansın, daha sonra onlar bir-birini ilə birləşdirilsin. Sonra müqəddəs çubuqlar yığımını alovlandırıb, dua və nəğmə oxuyub, qiraət etməklə məşğul olurlar. Bu əməli 91 dəfə təkrar edirlər. Nəhayət, mübədlərin 16 müxtəlif məntəqələrdən bir yerə topladıqları paç ateş müqəddəs bir kürədə yandırılır və mübədlər öz ağızlarını incə bir parça ilə örtüb uzaqdan tənəffüs etdikləri bir halda onu yandırırlar. Odun qorunduğu qab daxil otağın yaxınlığında küllə doludur və orada dörd ayaqlı bir kürsü vardır ki, mübədlər onu növbə ilə səndəl ağacının çubuğunun qırıqları ilə alovlu saxlayırlar. Ağızlarına bir parça bağlayırlar ki, nəfəsləri paç oda üfürülməsin və onu çişləndirməsin. Həmçinin odun kənarında asqırıb və ya öskürməkdən özlərini saxlayırlar. Günün istənilən vaxtında ateşgaha daxil ola bilən zərdüştlər məbədə daxil olmazdan əvvəl əllərini və üzlərini suya çəkir, Avestanın bir hissəsində tilavət edir, dua və münacat oxuyurlar. Sonra ayaqqablarını çıxardaraq məbəd otağına daxil olub, müqəddəs məşəliyin qarşısında namaz qılır, bir qədər səndələ çubuğu ilə yanaşı olan nəzir və hədiyyəni mübədə təqdim edirlər. Bunun müqabilində mübədin ixtiyarında olan müqəddəs küldən bir qab götürür, feyz və bərəkət kəsb etmək niyyəti ilə öz üzlərinə və gözlərinə sürtürlər. Sonra da o da tərəf təzim əlaməti olaraq əyilərək namaz qılır, dua oxuyur və hər bir halda həmin odu ilahi mələkut nişanəsi və rəmzi kimi qələmə verirlər. Onlar oda Allah kimi deyil, onun nişanəsi kimi pərəstiş edirlər. Daha sonra yavaşca arxaya çəkilir, ayaqqabı çıxarılan yerə çatır və ateşgahdan xaric olurlar. Zərdüştlüyün ikinci ayini ateşgahdır. Açıqlıq bir məkanda düzəldilən ateşgahda ateş yandırmaq üçün xüsusi bir mərkəz vardır ki, ətriban, yəni odun belə deyək qorxusu olan mübəddən başqa heç kəs oraya daxil ola bilməz. Ətribanlar ateşin ətrafına gedərkən tənan, yəni ağıza bağlanan şeyləri geyməlidirlər. Onların nəfəsi müqəddəs oda aludə etməsin. Ateşgahın sağ tərəfində dördbucaqlı şəkildə geniş bir otaq vardır ki, müxtəlif və bir-birinə bərabər hissələrə bölünmüşdür. Hər biri xüsusi bir iş üçün nəzərdə tutulmuşdur. Bu otağı Yazqanşah, yəni ibadət məkanı adlandırırlar. Od yandırılan yeri ateşgahın ortasına düzəldirlər ki, günəşin odun üzərinə saçmasının qarşısı alınsın.
Müqəddəs atəşin müxtəlif növləri vardır və onlara cəmiyyətlər arası əsasında təriflər verilir. Məsələn, evin atəşi, qəbirlərin atəşi və s. Atəşin qoruyucusuna manənd deyilir və bu vəzifə mübəd vəzifəsindən ibarət olan ətribanlardan fərqlənir. Manənd ruhani heyətlərin bir üzvidir ki, mübədin nəzarəti altında odun qorunub saxlanması vəzifəsini öhdəsinə götürən şəxsdir. Üçüncü dini ayin mübədlərdir. Mübədlər Zərdüşt dininin dini əyyə rəhbərləri və ruhaniləridir. Müxtəlif dini vəzifələri öhdələrinə götürürlər. Onlar öz ardıcıllarına mövzə edib yol göstərməkdən əlavə atəşkahların ibadət mərasimlərini, müqəddəs odu yandırmaq üçün odunların paşlanmasını və müqəddəs atəşin qorunub saxlanmasını öhdələrinə alırlar. Həmçinin təharət hökmlərinin icrası, günahkarların günahlarının etiraf etmələri, onları əf edib günahlarından keçmək, kəffarənin miqdarını təyin etmək, cərimələr, müqəddəs kəmərin bağlanması, əqd mərasiminin icra edilməsi, cənazənin dəfni, dini kəmərin bağlanması, dini bayramların qeyd keçirilməsi və icrası çox ağır olan şəri cəza qanunlarının tətbiqi və bu kimi digər işlərin hamısı Zərdüşt rəhbərlərinin və mübadilərin üzərindədir. Dördüncü ayin nəcasət və təharətin hökmüdür. Zərdüşlərin nəzərində əşyaların çoxu murdar və mənfurdur. Belə ki, bir şəxs və bir şey onlarla təmasda olsa mütləq paşlanmalıdır. Ölü insan və heyvanların cəsədi, div, heyzli və nifaslı qadın, ölü uşaq dünyaya gətirən qadın, heyvanların cəmdəyi ilə təmasda olmaq, su, torpaq, hava, atəşi aludə etmək və məsələlər nəcasətlərdən sayılır. Bunlardan paşlanmaq üçün çoxlu hökmlər müəyyənləşdirilmişdir. Bundan əlavə qamçı, yaxud edam kimi şəri cəza qanunları torpağı və ya odu murdarlayan və yaxud da ölü bir şəxsi təhlükdə daşıyan şəxslər üçün təyin edilmişdir. 5-ci dini ayin Zərdüştlərin dini mərasimlərindən biri də budur ki, uşaq həddi buluğa çatdıqda sidrə köynəyi geydirilir, belinə qoşlu bağlanır, sidrə alt köynəyə bənzəyən kiçik bir köynəkdir, xüsusi bir formada tikilir. Koşdu da hinduların zənnarına, yəni belbağına bənzəyən müqəddəs bir kəmərdir. Zərdüşt ayinində olan bir qız yaxud bir oğlan hətta buluğ yaşına çatıb Avestadan din təlimlərini öyrəndiyi zaman onun valideynləri sidrə geyinmək və koşdu bağlamaq mərasiminin icra olunmasını müəyyən bir gün təyin edir və öz qohum əqrabalarını, dostlarını bu mərasimə dəvət edirlər. Bu gündə əvvəlcə böyük bir süfrə salınır və onda atəş cinisi, səndəl ağacından düzəldilmiş qab, çubuğu, bir qabda qurudulmuş meyvələr və bir qədər gül, göy, afişən, yəni kəkiliotu və düyü ilə bəzəyirlər. Daha sonra həddi buluğa çatan oğlan və ya qız sidrə köynəyini geydikdən sonra süfrənin bir kənarında üzü günəşə tərəf əyləşir, mübəd onun qarşısına dayanır və mərasimi orzo dişt, yəni razniyaz ilə razniyaz ayını oxumaqla başlayır. Sonra mübəd süfrənin digər tərəfinə gedir, təzə həddi buluğa çatan şəxsin qarşısına dayanır və yaxud arxasında dayanır və koşdunu onun belinə bağlayır. Bu müddətin hamısında həddi buluğa çatan şəxs mübədin biləklərini öz əllərində saxlar və dua oxuyarkən onunla birlikdə zümzümə edir. Mərasim sona çatdıqdan sonra həddi buluğa çatan şəxs öz yerindən durur və mübəd də əvvəlki yerinə gedərək onun qarşısında ayaq üstə dayanır. Avestanı onun sağ salamat olması niyyəti ilə qiraət edir. Qiraət halında da kəkiliotu, düyü və kişirinlərin bir hissəsini onun başına tökürlər. Dördüncü ayin, daha doğrusu Zərdüştlükdə 6-cı ayin ölülərin dəfn edilməsi ilə bağlıdır. Zərdüştlük ayinində ölü çox çirkin bir varlıq olduğu üçün onun torpaqda dəfn edilməsi qadağan və haramdır. Onların nəzərində torpaq müqəddəs bir ünsürdür.
Və buna görə də ölünü torpaqda dəfn edən bir şəxs üçün ağır cəza tədbirləri nəzərdə tutulmuşdur. Bu etiqad əsasında zərdüştlər öz ölülərini müəyyən mərasimdən sonra daxmada yaxud burcu xamuşanda qoyurlar ki, quruda quşağa yem olsunlar. Ölülərin sümüşləri günəşin altında quruduqdan sonra həmin daxmanın axır hissəsində qazılmış quyuya tökürlər, amma son yarım əsrdə zərdüştlər dəfn üslubunu başqa bir şəkildə həyata keçirirlər. Bu məqsədlə əvvəlcə ölünün gözlərini bağlayır, əllərini sinəsinə qoyur, ayaqlarını da dizlərinə qədər büküb təmiz bir otaqda daşla döşənmiş yerin üstündə yaxud dəmir bir taxtın üzərində əyləşdirirlər. Sonra isə sayı adətən 2, 4 yaxud 6 nəfərdən ibarət olan pişqahnam, yəni ölü çəkənlər vasitəsilə dəmir bir tabuta qoyularaq dəfin olunacaq yerə aparılır. Orada pakşuların, yəni ölü yuanların vasitəsilə təhvil alınıb, qusul kəfən edilir. Koş da bağlandıqdan sonra dəmir taxtın üzərinə qoyulur və ağ bir parça ilə üzləri örtülür. Daha sonra namazxanaya aparılır ki, orada mübədlər qasıları oxumağa başlasınlar. Bu işin axırında ölünü həmin dəmir taxtla birlikdə qəbrinin içinə qoyurlar ki, torpağa toxunmasın. Daha sonra qəbrinin üstünü daş və betonla örtürlər. Zərdüştlər ruhun əbədiliyinə inanırlar. Onların nəzərincə ruh bədəni tərk etdikdən sonra qiyamət gününə qədər bərzəx aləmində qalır. Onlar həmçinin sirat körpüsünə, əməl tərəzisinə, yəni mizana, cənnət və cəhənnəmə inanırlar. Zərdüştlük dini nöqtəyi nəzərindən olan cənnət İslam dinindəki cənnətlə çox yaxındır, amma odun müqəddəs olması səbəbindən zərdüştlərin cəhənnəmi olduqca soyuq və çirkli bir məkandır. Bu məkanda müxtəlif bədheybət heyvanlar mövcuddur ki, məhz cəhənnəm əhli olan insanlar həmin o cəhənnəmə düşdükdən sonra artıq onlar od vasitəsilə cəzalandırılmır. Bunun müqabilində həmin o bədheybət insanlar, varlıqlar cəhənnəmdə olan insanı etdikləri əməl müqabilində cəzalandırmaqla məşğul olurlar. Müsəlmanlar 2-ci xəlifənin zamanında İranı fəth etmişlər. İranın fəthindən sonra İranlılar zərdüştlük dinindən uzaqlaşaraq İslam dinini qəbul etdilər və bu dinin çiçəklənməsində böyük xidmətlər göstərdilər. Bu barədə ətraflı məlumat əldə etmək üçün Şəhid Mütəhərrinin İran və İslamın qarşılıqlı xidmətləri kitabına müraciət edə bilərsiniz. Bəhram İbni Keyqubad adlı zərdüş aliminin 1600-cü ildə qələmə aldığı Sənzan hekayəsinə əsasən İranda yaşayan zərdüşlər İranın İslam dini tərəfindən 100 il müsəlmanlar tərəfindən böyük əzəb-əziyyətlərə məruz qaldılar. Sonra münəccimlərin tövsiyəsi ilə dəniz yolu ilə Hindistanın Bombay şəhərinə köçməyə başladılar. Bu hekayə tarixçilər tərəfindən qəbul edilmir və onların nəzərincə zərdüştlərin İrandan Hindistana mühacirəti İslam dinindən öncə başlamışdır və İslam dininin gəlməsinə bir neçə əsr sonraya qədər də davam etmişdir. Hal-hazırda onlardan 150 min nəfəri hələ də Parsi adlandırılırlar. Yəzd, Kirman və Tehranda yerləşmişlər. Zərdüştlük dinində firqələr də mövcud olmuşdur. Zərdüşt dini Sənəviyyəni Məzdai, Məsxiyyə və Zərvaniyyə olmaqla üç firqəyə bölünmüşdür. Birincisi Sənəviyyəni Məzdai. Bu firqə nur və ışıqlığın xaliqi və məzhəri olan Səpəndəminunun Ramazda ilə eyni səviyyədə olduğuna və əhrimənin onun müqabilində dayandığına etiqadlıdır. Onlar mütləq ışıqlığa və nura pərəstiş edir. Hər növ nuru ondan bilir və onu aləmin rəhbəri kimi təqdim edirdilər. Onun adı Ahuramazda, Xudavənd və yaxud da Yazdandır. Bunun da müqabilində əhrimən qərar tutur ki, bütün pis işlər ona mənsub edilir. Ahuramazda bu kimi işlərdən paş və münəzzəhdir. Buna əsasən bu firqə Ahuramazdanı nurun xaliqi hesab edərək, onunla zülmət xaliqi olan əhrimənin arasında daimi mübarizə və keşməkeş olduğuna inanır və bu aləmin əslinin nur və zülmətdən nəşət tapdığına inanırdılar. İkinci firqə, adlanır Məsxiyyə firqəsi.
Məskiyə firqəsi varlığın əslini Ahura Mazda da hesab edir. Amma inanırdılar ki, əhrimənin də əsli Allahdandır. Bu firqə ona görə Məskiyə adlanmışdır ki, ona əqidə bəsləmək Ahura Mazdanın əhrimən üçün mənşə olması, zülmətin və pisliklərin əsli ünvanı ilə tanınan əhrimənin mütləq xeyr və yaxşılıqdan ibarət olan Ahura'da məsk olmasını tələb edirdi. Üçüncü firqə adlanır Zərvaniyyə. Zərvan sonsuz zaman və məkan mənasındadır. Zərvaniyyə firqəsi inanır ki, Zərvan əsildir, Ahura Mazda və Əhrimənin xaliqidir. Zərvandan bir xeyir Allahı və bir də şər div yaranmışdır ki, birincisi Ormaz, yaxud Ahura Mazda, ikincisi isə Əhrimən olmuşdur. Zərvaniyyənin nəzəriyyəsinə görə Ahura Mazda zərdüştlərin yeganə Allahı olmaqla Zərvan adlı başqa bir Allahın da məxluqudur. Zərdüşt dininin qarşılaşdığı digər bir cəryanda iki yeni etiqadi cəryanın formalaşması idi ki, Məzdai dininə artırılan təriflər əsasında yaranmışdı. Bu iki ayin Mani və Məzdəki ayinləri idi. Mani 3 miladi 3-cü əsrin əvvəllərində özünü peyğəmbər elan edən, Mani təbliğ etdiyi və öz dinini digər dinlər arasında ən kamil bir din kimi təqdim etdi, yəni manizm məhz maninin tərəfdarlarıdır. O, zərdüşlüyün əqidəvi əsaslarını, xüsusilə Zərvaniyyə firqəsinin təlimlərini, məsihiliyin, buddizmin, hinduizmin əqidə üsullarına və eləcə də işraqi fəlsəfəsinə qatmaqla, bundan əlavə onlara bəzi şəxsi nəzərlərini artırmaqla Mani ayininin əsasını qoymuşdur. Onun dini kitabı orijinal adlanır, Mani mahir bir rəssam olduğu üçün öz müqəddəs kitabını çoxlu rəsm əsərləri ilə bəzəmişdi. Bu kitab həqiqətdə rəsm əsərləri ilə illüstrasiya olunmuş yeganə müqəddəs kitab hesab olunur. Sürətlə yayılan Mani ayini İslam dini zuhur etdikdən sonra müsəlmanların maniləri tək Allahlı və kitab əhli hesab etmədiyinə görə onlar azlı və təşkil edən dini bir qurum kimi İslam cəmiyyətində öz həyatlarını davam etdirə bilməyib, tədricən aradan getmişlər. Mani 216-cı ildə Bablistanda İranlı ailəsindən dünyaya gəlmişdir. Atasının adı Patek idi və Həmədandan Babistana köçmüşdür. O, Sabi dininin davamçılarından biri idi. Mani 228-ci ildə peyğəmbərlik iddiasını irəli sürdü və öz dini təbliğini etmək üçün müxtəlif ölkələrə səfərlər etdi. O, 1243-cü ildə 1-ci Şapurun tazqomə mərasimində onun yanına gəldi və onu öz dininə dəvət etdi. 1-ci Şapur onun bu dəvətini qəbul etdi. Mani Sasani pəhləvi dilində bir kitab qələm aldı və adını Şapurqan qoydu. O, öz dinini təbliğ etmək üçün Orta Asiyaya səfər etdi və 20 ildən sonra 1-ci Bəhram Şahın zamanında İrana qayıtdı. Bu şah Mani ilə düşmənçilik yapardı və 274-cü ildə onu qətlə yetirdi. Maninin davamçıları onun qətlə yetirilməsindən sonra Manivlik dinini yaymağa başladılar və Avropanın bəzi bölgələrinə Çinə qədər genişləndirə bildilər. Manilərin əksəriyyəti Orta Asiyada məşğulaşmışdılar. Bu din zərdüşlük və xristianlıq dinlərinin təzyiqi nəticəsində zəiflədi və daha sonra İslam dininin genişlənməsindən sonra demək olar ki, məhv oldu. Manilərin qalıqları bir neçə əsr Bosniya-Hersegovinada qaldılar və sonda tamamilə tarix sənəsindən silindilər. İslam dininin yayıldığı ilk illərdə İranın milli hərəkatının bəziləri manilikdən ilham almışdır. Bunu da qeyd etmək lazımdır ki, İslam dininin ilk illərində zındıqların bəziləri məhz manilik adı böhtanı ilə manilik dinində olması günahı ilə cəzalandırılırdı. Maniliyin əksər mənbələri İslam dininin meydana çıxmasından sonra da mövcud idi və həmin kitablardan olan bəzi mətləblər qədim tarix kitablarında əks olunmuşdur. Bu kitablar yavaş-yavaş aradan getmişdir, amma bir müddət sonra, daha doğrusu bir müddət öncə Çinin Türkistan əyalətindəki Turfan şəhərində Maniliyə aid bir çox yazılı əsərlər torpağın altından aşır edilmişdir və maneviyyət barədəki
məlumatların artılması üçün gözəl fürsət yaranmışdır. Maninin meydana çıxartdığı yeniliklərdən biri bu idi ki, o insanlar arasında və yaxud da insanların arasında savaşçılığın mövcud olmasını nəzərə alaraq rəssamlıqdan istifadə edirdi və dini mətləbləri yazmaqdan əlavə onları rəsm edirdi. Onun bu işinin nəticəsi olaraq Ərcəng adlı kitab meydana çıxdı və həmin kitabın varlıqları son zamanlar aşkar edilmişdir. Onun bəzi rəsm əsərlərində davamçıları da qələmə alınmışdır. Maniyə məxsus digər 6 kitab məhz bunlardan ibarətdir. Birincisi Şapurqan, ikincisi Şapurqan. Yəni bu kitab belə deyək Pəhləvi dilində qələmə alınmışdır və həmin kitabın qarıqları Turfan şəhərində aşkar edilmişdir. İkincisi Əngəliyun, yəni İncil. Bu kitab rəsm əsərlərindən ibarətdir və böyük ehtimal əsasən Ərcəng elə bu əsərdir. Üçüncüsü Həyatın xəzinəsi dini hökmlərdən təşkil edilmişdir. Dördüncüsü Pergamatiya, beşincisi Sirrlər kitabı, altıncısı isə Divlər, yəni Şeytanlar kitabı adlandırılır. Mani belə deyirdi, ilahi hikməti və həqiqəti peyğəmbərlər müxtəlif zamanlarda və müxtəlif məkanlarda yaymışlar. Bu zaman, bir zaman Hindistanda, Budda, İranda, Zərdüşt, Fələstində İsa və indi də mən, Mani Allahın peyğəmbəriyəm, mənim vəzifəm Bablistanda həqiqətləri yaymaqdan ibarətdir. Maninin dini təlimlərinin əksər hissəsi xristiyanlıq və zərdüşlük təlimləri ilə qarışmışdır, onlar üzərində qurum yaranmışdır. Bu dinin təlimlərində nurla zülmət arasındakı müharibə böyük əhəmiyyət kəsb etməkdədir. Manilər cəmiyyəti 5 dini təbəqəyə bölürlər. Birincisi, Feristeqan yaxud Feristeqan 12 nəfərdirlər və onlar Maninin canişinləri hesab edirlər. İkincisi, İspasaqan yaxud Yepiskoplar 72 nəfər idilər. Üçüncüsü, Meşteqan yaxud Keşişlər 360 nəfər idilər. Dördüncüsü, Vizideqan yaxud Qozideqan və ya seçilmişlər bu təbəqəyə aid insanların sayı çox idi və onlar maneviliyi yaymaqla məşğul olurdular. Beşincisi, Nəvuşakan yaxud Nüşəndəqan bu təbəqəyə maniliyin davamçılarının əksəriyyəti daxil idi və onların sayı bütün başqa təbəqələrdən daha çox idi. Mənəvilər zərdüşlüyün dini təlimləri altına düşərək üç əsas əxlaqi prinsipi riayət edirdilər və bu prinsiplər üç möhür adlandırılırdı. Birincisi ağız möhürü, yəni pis sözlərdən və danışıqlardan uzaqlaşmaq. İkincisi əl möhürü, yəni haram olan şeylərdən çəkinmək. Üçüncüsü ürək möhürü, yəni pis və səhv təsəvvürlərdən uzaq olmaq. Maninin davamçıları vejetilyan idilər və birinci təbəqədən sonuncu təbəqəyə qədər heç kimin evlənməyə, var dövlət toplamağa ixtiyarı yox idi. Manilər namaz qılırdılar və oruç tuturdular, öz məbədlərini xanəgah adlandırırdılar. Onların bu xanəgahları İslam dinindəki sufilərin ibadət üçün toplaşdıqları xaməkanla eynidir. Zərdüşlükdə yəni ikinci rol oynayan böyük ayinlərdən biri Məzdək ayini idi. Məzdəklik Mani ayinindən parçalanaraq yaranmış bir firqədir ki, Məzdəkin vasitəsilə miladın 5-ci əsrin axırlarında formalaşmışdır. Məzdək əqidəsinin ən mühümlərindən biri mal, ləzzət, sərvət və maddi nemətlərdən, o cümlədən qadın, həyat yoldaşı, ev və s. kimi şeylərdən istifadədə hamının bərabər olmasıdır. O inanırdı ki, mardövlət və mardövlət sərvətlərdən alınaraq yoxsullara verilməlidir ki, hamı ondan bərabər şəkildə bəhrələnsin. Sasani Şah Ənüşirvanın atası Qubad özünün şəxsi və siyasi hədəfinə görə bəlkə də Zərdüşt ruhanilərini və əşraf rəqbəsini, təbəqəsini əzmək üçün Məzdəkiliyə üst tutub, ona çox geniş imkanlar verdi. Beləliklə, Məzdək öz ayinini o dövrdə Zərdüşt cəmiyyətində genişləndirə bildi. Amma Qubaddan sonra Ənüşirvanın Məzdəkiləri kütləvi şəkildə qırmağa başladı və bundan sonra Məzdəkilik gizli bir
firqə şəklində yayıldı. Bu firqə İslamın zuhurundan sonra 3 əsr sonra üç əsr belə deyə İslamın zuhurundan sonra 3 əsr öz həyatını davam etdirə bilmişdir. Bambadın oğlu Məzdəş Qubad Şahın zamanında Dəzilə çayının kənarında yerləşən qədim zamanlarda Mazariya və yaha və hal-hazırda Qut Əl-İmara adlanan şəhərdə alim ailəsində dünyaya gəlmişdir. Tarixçilər hətta onun düşüncələri ilə müxtəlif olan, daha doğrusu müxalif olan şəxslər onun ağıllı, məntiqli və yaxşı xüsusiyyətlərə malik olmasını bildirmişlər. Onun təqvalı və həmişə sadə paltar geyinən insan olması da qeyd olunmuşdur. Məzdəş heç vaxt peyğəmbər olduğunu iddia etməmişdir və özünü həmişə Bunduz adlı bir şəxsin davamçısı kimi qələmə vermişdir. Bunduz 300-cü ildə manilikdə bəzi islahatlar aparmışdır. Onun İranda və Romada çoxlu sayda davamçıları var idi. Firdovsinin Şahnaməsərində Məzdəşin alim və natiq insan olduğu qeyd olunur. O bir gün ölkənin ac və səfil əhalisindən bir dəstənin Şahın sarayının ətrafında toplaşmasını və Şahdan çörək istəmələrini gördü. Sarayda dövlət məmurlarından biri olan Məzdəş Şahdan soruşur. Əgər bir insan ilan vurarsa və o ölüm ayağında olarsa, eyni zamanda onun qonşusunda bunun dərmanı yaxud diriliş suyu olarsa və həmin ölüm yatağında olan xəstədən gizlədərsə, həmin insana nəzərə davranmaq lazımdır? Qubad Şah cavab verdi, onun cəzası ölümdür. Məzdəş yenidən soruşdu, əgər insanların çörəyə ehtiyacı olsa və çörəyi olan insanı öz çörəyini onlardan gizlədərsə, onun cəzası necədir? Şah Qubad cavab verdi ki, onun da hükmü və cəzası ölümdür. Məzdəş üzünü insanlara çevirərək dedi, ambarlara hücum edin, əzaları götürün və canınızı acılığın əlindən qurtarın. Onlar belə etdikdən sonra Şah Qubad Məzdəşi danlamağa başladı. Məzdəş dedi, insanlar ac idilər, ambarlar isə dolu idi, mən bu addımı sizin nəzərinizə uyğun olaraq attım. Bu hadisədən sonra Məzdəşin insanlar arasındakı şöhrəti daha da artdı və Şah Qubad da onun bu dini məktəbini qəbul edərək onun yayılması üçün lazım şərait yaratdı. Zərdüşt dininin din alimləri və zadəcanları Məzdəşə qarşı qiyam etdilər və onun dini məktəbini müdafiə edən Şah Qubadı hakimiyyətdən uzaqlaşdırdılar. Qubad yenidən taxtacını əldə etdə bildi, amma artıq Məzdəşi müdafiə etmədi, onun oğlu və canişin olan Ənüşirvan Zərdüşt alimləri və zadəcanları tərəfindən müdafiə olunduğu üçün 528-ci ildə Məzdəki və onun damcılarını qətlə yetirdi. Onlardan saqqalanlar gizləndilər və İslam dininin yaranmasından bir neçə il 13 sonra belə bəzən öz varlıqlarını göstərməyə çalışdılar. İslamın ilk illərində mövcud olan zındıqların bir dəstəsi Məzdəkin davamçıları hesab olunurdu. Məzdəşin düşüncələri Məzdəşnamə adlı kitabda bir yerə toplanılmışdır. Həmin kitab İslam dininin yaranmasından sonra İbn-i Müqəffə tərəfindən ərəb dilinə tərcümə olunmuşdur. Hal-hazırda həmin kitab mövcud deyildir. Məzdəş müxtəlif cəhətlərdən Konfüçiyə və Platona oxşayır. Çünki onun yaratdığı bu dində tamamilə ictimai siyasidir. Məzdəş insanların mallarının hamı arasında bərabər bölünməsinin rəhtərəftarı idi. O zadəcanlarla qeyri-zadəcanlar arasında evlilik məsələsini də rəsmiləşdirirdi. Onun düşüncələri və əqidəsi barədə irəli sürülən cinsi şərliklik məsələsinin mövzuluğu barəsində qeyd olunan iddialar yalandır. İctimai böhranların yeni dini inanc və etiqadlarının yaranmasından böyük rolu vardır. Böhranlı zaman və məkanda meydana çıxan dinlər kütləvi şəkildə yayılmağa başlayır. Tam ictimai din olan məzdəkilik dini bizim irəli sürdüyümüz bu iddia üçün gözəl misaldır. Əbülqasim Firdovsi Şahnamə əsərində Qubad Şah barədə söz açanda Məzdəkin meydana çıxması barədə ətraflı məlumat verir. O deyir ki, Məzdək filosof idi və qıtlıq illərində insanları taxıl ambarına hücuma sövq etdi. Bu hadisədən sonra onun nüfuzu, şöhrəti genişlənməyə başlandı. Eyni zamanda zərdüşlük dininə və onun zəifləməsinə təsir edən ayinlərdən biri Məsihlik idi. Zərdüşt cəmiyyətini təhdid edən və onu bir din kimi əsaslı şəkildə təhlükə ilə qarşılaşdıran üçüncü din Məsihlik idi. Məsihlik İran zərdüşt
cəmiyyətinə əsasən iki yolla daxil olmuşdur. Birincisi, Məsihi təbliğatçılarının vasitəsilə, ikincisi isə İran dövləti tərəfindən müharibələrdə əsir düşərək ölkənin müxtəlif məntəqələrinə yayılan şəxslərin əli ilə. Məsihilik Xosrov Pərvizin dövründə çox geniş nüfuza malik idi və bu dövrdə İran şahlarının yaxın adamlarından çoxu Məsih oldular. Şahın özü də bu dinə meyl etdi və bununla da Məsihliyin genişlənməsi üçün münasib zəmin yarandı. Sərdüşlük dininə təsir edən 4-cü din isə təbii ki, İslam dinidir. İslam dini İrana daxil olan zaman Zərdüşlük, Zərvaniyyə, Mani və Məzdəki və s. cərəyanların xurafi əqidələrinə düşər olmuşdu və onun əqidə üsulları insani dəyərlərdən çox uzaq düşmüşdü. Digər tərəfdən də bu din fəsad, eşrəçlik və sinfi ziddiyyətlər batalığında qərq olmuş, hökumət aparatlarının mübədilərin əlində oyuncağa çevrilmişdi. Buna görə də xalq kütlələri təşallahlıq və tövhid əsasında olan İslam dinini asanlıqla qəbul etdilər, çünki onun təşallahlıq və tövhid əsasında olmasını fitrətlə uyğun və ahuramazda ruhuna malik bir din olduğunu görürdülər. Belə, bəlkə də zərdüşlərin belə bir mövqədə olmasında Suşiyantın gəlişinə verdiyi vədə də təsis olmamışdı. Bundan əlavə, İslam ordusu rəhbərlərinin çox sadə şəkildə yaşaması, onun adı adi əsgərlərlə eyni səviyyədə və birlikdə olması İranların ruhiyyəsində çox dərin təsirlər buraxırdı. Onlar yeni dini qəbul etmək üçün daha çox maraq göstərirdilər. Buna görə də İranın müsəlmanlar tərəfindən ələ keçirilməsi hadisəsində qısa müddətli müharibələrdə Nəhavənd şəhərinin yaxınlığındakı Qadisiyyə məntəqəsində baş verən vuruşmalar istisna olmaqla İran İmperatorluğunun qalan hissələrində, qalan şəhərlərində cəmaat İslam dininə yüksək rəğbətlə qoşulurdular. İskəndərin İrana həmləsindən sonra Zərdüşlük rövnəqdən düşdü, Avestanın yeganə nüsxəsi yandırıldı, amma Əşqanilər sülaləsinin təsis olunmasının ardınca Avestanın yenidən bir yerə yığılıb kitabana salınması başlandı və bundan sonra Zərdüşlük dini yenidən dirçəlməyə başladı. Bu rövnəq Sasanilər dövlətinin təsis olunması və Zərdüşlüyün ölkənin rəsmi məzhəb kimi elan olunmasından sonra bir neçə dəfə yüksəldi. Sasani şahları məbədlərə geniş imkanlar verib, sair məhzəb acıları ilə pis rəftar edirdilər. Zərdüşlük ruhanilərinin təsir altında cəmaatı öz məhzəblərini tərk etməyə və dini qəbul etməyə məcbur etdilər. Digər tərəfdən də Zərdüşlük məbədlərinin səltənət aparatında əldə etdikləri hədsiz mövqələrdə cəmiyyət sinifi ziddiyyətlərə düçar oldu. Cəmaatın dini rəhbərliyə qarşı narazılığı artdı. Bu da dinin, belə deyək, bu da İran xalqlarının İslam dininə üz gətirməsinin, üz tutmasının əsas amillərindən birinə çevrildi. Belə ki, qısa müddət ərzində cəmaatın əksəriyyəti İslamı qəbul etdi və o zamandan indiyə qədər zərdüşlər İran xalqları arasında azlıq təşkil edən dini qurum kimi öz həyatlarını davam etdiriblər. Zərdüşlük dini Azərbaycanda da bildiyimiz kimi İslamdan əvvəl mövcud olmuşdur. Çünki Azərbaycan İslamın gəlişinə qədər, yəni xilafətin buraya gəlişinə qədər İran tabeliyində olmuş və Azərbaycanın cənub torpaqlarında Zərdüşlük, şimal torpaqlarında isə Xristianlıq hakim idi. Bir sıra müasir alimlər Zərdüşlük Peyğəmbərin cənubu Azərbaycanda dünyaya gəldiyini qeyd edirlər. O qədim mənbələrə istinad edən orta əsr müsəlman müəllifləri də bunu öz əsərlərində qeyd etmişlər. Ərəb dili müəlliflərdən olan İbn Xordadbeh, Əl-Məlazuri, İbn Əl-Fəqih Əl-Həmədani, Əl-Məsudi, Yaqut Əl-Həməvi kimi bir çox görkəmli müsəlman alimi Zərdüşlüyün Cənubi Azərbaycanın Urmiya gölü ərazisində və yaxud Urmiya ərazisində doğulduğunu qeyd edirlər. Həmçinin tarixi reallıq ondan ibarətdir ki, Azərbaycan ərazisi Zərdüşlüyün ilk yayıldığı yerlərdən biri olmuşdur. Təhcə onu qeyd etmək kifayətdir ki, Atropatinada Zərdüşlük hakim mövqəyə yüksəlmişdir. Həmçinin bu dövlətin paytaxtı Qazaka şəhərində Zərdüşlərin 3 ən müqəddəs yaradcağından biri Adur, Quşnasıb yerləşirdi.
Tarixi mənbələr sübut edir ki, zərdüştlük təkcə Cənubi Azərbaycandan deyil, həm də Şimali Azərbaycan ərazisində yayılmışdı. Qafqaz Albaniyasında 313-cü ildə Xristianlığı dövlət dini səviyyəsinə qaldıran Alban hökmdarı Urnayrın zərdüştlüklə apardığı mübarizə ondan xəbər verir ki, erkən orta əsrlərdə Şimali Azərbaycan ərazisində Zərdüştün təlimin etiqad bəsləyənlərin sayı az deyildi. Zərdüştlük əleyhinə siyasət digər Alban hökmdarları tərəfindən davam etdirilsə də, Qafqaz Albaniyası ərazisində Zərdüştlərin dini icmaları varlığını qoruyub saxlayırdı. 7-ci əsrdə İslamın gəlişindən sonra Azərbaycanda Xristianlıq kimi Zərdüştlüyün də nüfuzu getdikcə azaldı və Zərdüştün dini tədricən əhəmiyyətini itirərək aradan qalxdı. İslamın hakim mövqeyə yüksəldiyi dövrlərdə belə Şimali Azərbaycanda Zərdüşt icmaları mövcud idi. Ərəb coğrafiyyatçısı və səyyahı Əbu İshaq İbrahim İbni Məhəmməd Əl-İstəxri Məmləkətlərin Yolları adlı kitabında yazmışdır ki, Bakı yaxınlığında Zərdüştlülərin yaşadığı kəndlər mövcuddur. Məşhur coğrafiyyəçi və tarixçi Əbülfida İsmail Həməvi Muğan vilayətində atəşpərəstlərin yaşadığı kəndlərdən bəhs etmişdir. Yampolski belə hesab edir ki, Azərbaycan zərdüştlük üçün bir növ Papa vilayəti rolunu oynayıb, məşhur atəşpərəst məbədləri Azərbaycanda yerləşirdi. Zərdüştlük ideologiyasının yayıcıları, kahin maqlar da Azərbaycanın yerli xalqları idilər. Maq sözü öz əsli mənasından başqa, həm də sehirbaz, cadugar anlamında bütün dünya dillərinə keçmişdir. Azərbaycanın çox yerlərində indiyə də ki, yanan şamı ifrib söndürmək, yanan ocağa su tökmək, günah sayılır, şamın, çırağın və s. bu kimi şeylərin evdə qəflətən sönməsi yaxın vaxtlarda ailə üçün bədbəxtlik gözlənildiyindən xəbər verir. Azərbaycanda yaranıb yayılmış xürrəmlik, məzdəkli, hürufli kimi dini cereyanlar da zərdüştlükdən qınalanmışlar. Amma burada belə deyək, xürrəmlər hərəkatının zərdüştlüklə heç bir əlaqəsi yoxdur. Çünki tarixi mənbələr də sübut edir ki, Babək Xürrəmiddin müsəlman olmuşdur. Ümumiyyətlə, Babəkin belə deyək də, mübarizə apardığı dövrlərdə Babək tərəfindən və onun tərəfdarları tərəfindən hər hansı bir məscidin, hər hansı bir belə deyə, dini zərətgahın dağıldığı və yaxud da bağlandığı qeyd olunmamışdır. Gündəlik ibadətlər od və su vasitəsilə Tanrıya, qurban və nəzir verməkdən ibarətdir. Oda və od ilahəsi Atura, həmçinin suya və su bərəkət ilahəsi Anahita xidmət etməkdən ötürü xüsusi məbədlər tikilirdi. Azərbaycanda Tanrının ən qüdrətli enerjilərindən olan oda istəyişlə əlaqədar bir faktda diqqəti çəkir. Azərbaycan sözünün mənası bütün yazmalarda odlar yurdu anlamını verir. Atəşkahlarda od, mehrab şəklində olan altlıqlardan çıxır və məbədlərin yüksək damlarına qədər ucalırdı. Antik dövrün müəllifləri Albaniyadakı müqəddəs yerlər və Xəzər adalarında daim yanan odlar barədə məlumatlar vermişlər. Qədim səlnamələr və yerli rəvayətlər göstərir ki, içəri şəhərdəki Cümə məscidi və Alban kilsəsi od və su məbədlərinin yerində tikilib. Pirallaha da çox müqəddəs sayılan atəşat olub. Zərdüştlərin pərəst etdikləri öküzün təsviri içəri şəhərdən və onun ətraflarından çıxan çox sayılı arxeoloji qazıntılarda müşahidə olunur. Azərbaycan alimlərinin iqtidarında Bakıdakı məşhur Qız Qalasının qədim zamanlarda zərdüştlük məbədi olması haqda da xeyli materiallar vardır. Bir çox alimlər Abşirondakı çoxsaylı qalalar da məbəd hesab edirlər. Hələ orta əsrlərdə Azərbaycan coğrafiyaşünası Bakovi həmin qala məbədləri mövzuluğundan bəhs etmişdir. Bunların bir çoxunun müdafiə məqsədi daşıması heç də onların məbəd təyinatına zidd gəlmir. Bəzi xristian kilsələri də bu cür ikili səciyyə daşımaqdadırlar. Gördüyümüz kimi zərdüştlük ayinləri, yəni zərdüştlər tərəfindən müqəddəs hesab olunur, zərdüştlük geniş bir əraziyə yayılmışdır. O cümlədən qeyd etdiyimiz məlumatlardan bəlli olur ki, zərdüştlük həmçinin Azərbaycanda da mövcud olmuşdur. Lakin İslamın gəlişindən sonra, İslamın yayılmasından sonra Azərbaycanda vahid din olaraq İslam dini qəbul olunmuşdur və hal-hazırda da
Azərbaycanda belə deyək, əhalin əksəriyyəti İslam dinindədir, amma buna baxmayaraq Azərbaycanda həm Xristiyan, həm Yahudi, həm də digər dini əqidə sahibləri yaşamaqdadırlar. Çünki Azərbaycan tolerant bir ölkədir. Bugünkü dərsimiz bu qədər. İnşallah gələn dərslərdə görüşmək ümidi ilə. Və salamu aleykum və rəhmətullah.